Mən istəyirəm siz bir qədər şərh edəsiniz Qarabağda indiki vəziyyəti. Təşəkkür edirəm. Siz işıqlandırsınız fikirlərinizi və mütənadi olaraq bu mövzunu öndə tutursunuz. Əlbəttə, proses davam edir, bitməyibdir və bəzən belə səslənir ki, artıq bu mərhələlərdən qurtulmuşuq və baş verən hadisələr yeni hadisələrdir. Əslində, yeni hadisə yoxdur. Baş verən hadisələrin ardıcıl şəkildə davamıdır və əgər fəal müharibə dönəmində biz prosesləri dərhal vizual olaraq görürdüksə və nəticələr də təcili olurdursa, amma indiki vaxtda masada proseslər görünməyən və uzun müddətli olur. Müharibə qədər də belə bir dönəm yaşadıq biz. Yəni, uzun müddətli masada savaş getdi və nəticə olaraq fəal dövr başladı. İndiki proseslər dediyim odur ki, 44 günlük müharibənin sonunda yaranmış vəziyyəti artıq davamlıdır və çox ağır gedir, masada çox kəskin savaş gedir. Biz oyunlar qururuq, bizə qarşı oyun pozanlıq vardı, bizə qarşı oyun quranlar vardı. Bizim düşmən dövlət Ermənistan özündə olan hadisələr, Ermənistan olan münasibət baxımından Azərbaycanın Qarabağ hissəsində baxışlar tez-tez dəyişir, belə deyək ki. Və orada əslində Ermənistanda həm də dünya görüşlərinin savaşı gedir bir masada. Qərb Rusiyanın da savaşı gedir, o da prosesləri təsis edir. Ona görə çox mürəkkəb bir vəziyyət yaranıbdır. Amma hər halda istənilən müharibənin sonunda humanitar fəsadlar olur, texniki çətinliklər olur, müəyyən məsələlər sahmana salınır və biz də sahmana salmalıyıq. Sülh müqaviləsi yoxdur, atəşkəs vardı və biz əlbəttə ki, qısa zaman ərzində qazandığımız qələbədən çox məmnunuq. Xalq olaraq biz bunu birlikdə nail olmuşuq. Nəticələri qorumaq və inkişaf etdirmək baxımından da bizim imkanlarımız genişdir. Həm qanun yanımızdadır, həm deyək ki, güclü müttəfiqlərimiz yerindədir. Ardıcıl olaraq zamanlamalarımız və soyuqqanlı şəkildə təkliflərimiz gedir. Baxın, bir arada Rusiya hökmranlığı ilə bağlı xüsusi olaraq çox ciddi şəkildə narazılıqlar var idi. Əlbəttə, yenə də biz məmnun eləməyən hallar var və bu olacaqdır. Amma xeyli dərəcədə səngitmə mümkün oldu. Yəni, istimaiyyətin narahatlıqlarına, əslində, ölkə prezidentinin son mətbuat konfransında da bir çox məsələlərə aydınlıq gətirməsi onu göstərdi ki, millət olaraq ortaq vizyonumuz var, baxışlarımız var. Məsələn, Qarabağda dil məsələsindən bağlı ermənilərin rus dilini ikili dil eləmək söhbətinə açıq bir münasibət ki, Azərbaycanda ikili vətəndaşlıq yoxdur, Azərbaycan bir dövlət dilidir. Kim hansı dildə danışılır, başqa məsələdir. Və yaxud da idarə etmələ bağlı olaraq da artıq müəyyən məsələnin görülməsi, orada xaricdən gələn adamların gəlməsinə etirazlarla baxan münasibətlər bizi ən çox nə narahat edir? Tutaq ki, biz tələm-tələsik orada bayrağımızı harasa sanmaqdan söhbət eləmirik. Əsas olan məsələ bizim suverenliyimizin şəxsi şəkildə bütün ərazimizdə tətbiq olunmasıdır. Bu bizim əsas baxışımızdır. Və Azərbaycanın indi delimitasiya və demarkasiyası ki, gedir, sərhədlər daxilində söz sahibi olmamızdır. Artıq ermənilər, orada yaşayan ermənistan azərbaycanlılar da başa düşürlər ki, orada yeganə söz sahibi Azərbaycan olacaqdır. Yəni bir arada xatırlayırsınızsa, Rusiya sülhməramları belə bir imitasiya edirlər ki, biz pasport payla bilərik, amma bizim tərəfdən, dərhal ölkə tərəfindən, həm iqtidar tərəfindən, həm müxafiyyət tərəfindən, diaspora tərəfində olan adamlarımız, fəallarımız münasibət bildirdi ki, orada yalnız Azərbaycan pasportu işləyir, başqa pasport işləməz. Və yaxud da antiterror əməliyyatlarından bağlı olaraq da biz tövbə qoyduq ki, ayın 10-undan sonra mən atəşkəs bağlanan tarixi deyirəm. Bura əgər silahlı qüvvə gəlibsə, bunlar artıq hərbəsi salınacaqlar, bunlar terrorçu kimi ittiham olunacaqlar və qanun qarşısına cavab verəcəkdir. Mən bunları ona görə sadalıram ki, əslində bizim oradakı davranışlarımız Ermənistan daxilində də vəziyyəti dəyişir və ora indi baş verən hadisələr əslində Azərbaycan-Ermənistan müharibəsinin nəticələri də orada baş verir. Biz aydın bir xətt yürüdürük. Biz hədəflərimizə doğru gedirik, amma Ermənistan tərəf nə etməli olduğu sualını tapa bilmir cavabını. Çox ciddi şəkildə kataklizmlər var və bu da cəmiyyəti narahat edir və hətta bizə bəzən də bunu xoxan kimi təqdim edirlər ki, Ermənistanda bəlkə baş verən bir hakimiyyət dəyişikliyi olacaq, onda nə olacaq bir Azərbaycan? Elə növbəti sual da bundan ibarət ki, Ermənistanda proseslər şiddətlənir və orada baş verən proseslərin Azərbaycana təsiri, ümumiyyətlə bu proseslərə təsiri necə olacaq? Sizin sualınızın cavabını mən cavabımın arxasını davam eləməklə davam etdim. Yəni, bizə xoxan kimi proseslər təqdim etməyə çalışanlar, xüsusən Rusiya mətbuatında, elə Ermənistan mətbuatının özündə, bəzən Ermənistan pərəs qərb mətbuatında, orada bir dəyişiklik olacaqsa bizə heç bir dəxil yoxdur məsələnin. Biz sadəcə olaraq
Orada indiki zihniyyətin, yəni Azərbaycan ərazi tövrünü tanıyan Paşinyan, artıq bu xətti tutubdur. Türkiyə ilə münasibətlərdə açılma maraqlı olan, kommunikasiyaların açılmasında maraqlı olan, Azərbaycan sərhədlərini tanıyan, ki bunu təsdiq edən yanaşmaları vardır. Məsələn, Fransız jurnalistləri qaydanda Fransız səfirində bu Azərbaycanın işidir icazə vermək. Siz məsləhət görəm qarışmasın məsələdə deməklə. Onu göstərir ki, Azərbaycan artıq ərazi bütövlüyünü tanıyırlar. Bu indiki hakimiyyət daxildə autoritetdən qorxa-qorxa da olsa, artıq bu yolu tutubdur. Biz bu zəhniyyətin qalmasında maraqlıyıq ki, dinç yoldan məsələlər bitsin. Bizim məqsədimiz beynəlxalq konvensiyalar uyğun olaraq ərazi bütövlüyümüzün tanınması. Biz savaş axtarmırıq ki. Amma əgər orada xunta iş başına gələrsə, ki bu o qədər də gözlənilmir məncə, xunta iş başına gəlməsə Azərbaycan daha çox xeyirdir. Əslində Paşinyan hakimiyyəti tərəfdarları qərbdən dəstək alırlar. Bu gizlərdə bir hal deyil və qərb yönümlü görünməyə çalışırlar. Hər halda qərbin müəyyən dairələr tərəfindən himayələri də var. Amma xunta gələrsə, birinci bu kəsilər. İkinci bir tərəfdən Azərbaycanın qarşı-qarşıya duran tərəfdən birisi tam antidemokrat bir rejim olduğundan bizim ağlımız daha çox açılacaqdır. Yəni, yarımçıq qalmış işlərimizi fərqli yoldan qısa zamanda görmək imkanlarımız var. Ona görə biz bundan çəkinmirik. Amma hər halda bütün anlarda, bütün vaxtlarda, elə indi də biz itkisiz olaraq prosesləri siyasi yoldan həll etməyə üstünlük vermişik. Müharibənin son dönəmində atəşkəsdə ona qədər hərbi yoldan ərazilərimiz azad olunurdusa, amma atəşkəsdən sonra 3 rayonumuzu, Kərbəcər, Ağdam və Laçın rayonumuzu bir güllə atmadan azad elədiksə, bu siyasi yoldan azad eləmədi. Düzdür biz, pressingimiz, hərbi uğurlarımız bunu gətirib çıxardı. İndi də budur məsələ, amma Ermənistanda da sürpriz situasiyalar təbii ki, meydana çıxa bilər. Orada da vəziyyət o qədər aydın deyil. Amma görünən budur ki, Ermənistan tərəfdə indiki hakimiyyətin mövqələri kifayət qədər möhkəmdir. Həm elektorat baxımından bu mitikələ bir yarış oldu. Bu Paşinyan güclü çıxdı mən hesab edirəm. Həm platforma baxımından bunun aydın bir vizyonu var. O nə istəyir? Sualını cavab qoya bilib ortaya. Amma müxalifətin nə istəməyi ortada çox populist və geri-real çağırışlar var. Məsələn, Manukyan vahid liderdir, amma son mitinglərin birindəki çıxışında nə qoysa ortaya yaxşıdır. Biz ordumuzu modernləşdirəcəyik, ordumuzu gücləndirmək istəyirik, biz itirdiklərimizi qaytarmaq istəyirik, Türkiyənin bütün düşmənlərindən ittifaq yaradacağıq, Türkiyədə sevr müqaviləsindən bağlı olaraq, onun qüvvədən salınmasından bağlı ərazi iddiasıdır əslində. Yəni, bu tamam bir ciddi bir yanaşmadır əslində. Ona görə mən hesab edirəm ki, Ermənistan tərəfində müharibə istəməyən cəmiyyətin əsas hissəsi Paşinyanı müdafiə edəcəkdir. Və müxalifət də artıq dinç yolla hakimiyyətə gəlmək məsələsinin perspektivsizliyini gördü. O əlcəyədə Paşinyan atdı ki, ön seçkilərə gedək, növbədən kənar seçkilərə gedək, ona da qorxurlar. Paşinyasız getmək istəyirlər. Belə halda hərbin qatmaq istədilər. Oradakı hərbçilərin də verdikləri o bəyanat, onun ardınca dərhal çevir çəkdi olsaydı, bəlkə bir uğur qazana bilərdilər. Amma üstündən zaman keçdikdən sonra belə məsələlər baş tutmur və hesab edirəm ki, artıq hərbçilərin bir hissəsi yenə də qayıdacaqlar Paşinyanın yanına, o etiraz edənlərin. Bir hissəsi həbs olunacaq, uzaqlaşdırılacaq. Yəni, bu məsələ baş tutmaz. Bu bir savaşdır. Yəni, bu, biz bunu indidən belə proqnozlaşdıraq fərq eləməz. Amma biz bütün hallara Azərbaycan dövləti olaraq, məncə hazırlıq bizim ortaq düşüncəmiz iqtidarlı müxalifətli budur ki, onunda bağlanmış sadəcə hələliyə əməl olunmalıdır. Gedikat sahmana salınmalıdır və sizin yarımçıq qalmış bir cavabında bildiyim Sülhmərəlimanla bağlı tutaq ki, onların da missiyası Sülhmərəlinin çərçivəsində olmalıdır. Bizi məmnun edəcək səhvədə olmalıdır. Biz nə istəyik? Əməl olunsun, nəyə əsasın? Dördüncü məndə. Sülhmərəlimlər, Rusiyana Sülhmərəlimlər daxil olunda oradan erməni silahlar çıxmalıdır. Bu bitməyib. Bu məsələni bitirmək lazımdır. Bəs Azərbaycan tərəfi gecikmirmə həmin erməni diversantlarla bağlı antiterror əməliyyatlar aparmağa? Zamana bağlamaq olmur belə məsələlər. Məsələn, biz azad olunmuş torpaqlarımız var. Orada istədiyimiz işi görmək mümkündür. Hüquqi cəhətdən də, faktiki də məsələlər bitibdir. Amma biz bir neçə məsələyə görə yubanırıq. Məsələn, minalardan təmizləmə bir ağır prosesdir. Yaxud da qış mövsümünün özü bir ağır prosesdir. Biz dağlıq ərazilərdə əsgərlərimizə baxıram, Allah hamısını salamat eləsin, qarın içində çox çətinliklə. Orada indi quruculuq işlərini başlamaqda çətindir təbii ki. Əhalini köçürmək üçün də, məsələn, məskunlaşma mühüm məsələlərdən birisidir. Mən elə ora gəlirdim ki, siz sual verdiniz. Tutaq ki,
Orada anlaşmada bir bent var ki, əhalinin geri qaytarılmasında, köçkünlərin qaytarılmasında BMT də öz missiyasını yerinə yetirməlidir, onlar da əl qoymalıdır. Əslində, Rusiya sülhməramlıları BMT-nin funksiyalarını mənimsəyibdilər. Yəni, bir yerdə edilməlidir. Buna etirazlar da oldu. Kozlariç, Paul Gobel və keçmiş Amerikanın vasitəsilərinin birisi bir panel keçirilmədə buna ifadə elədilər bu məsələlərdə, münasibət bildirdilər. Yəni, əsasən nəyinlə qaçqınlar? Bura ermənilərin, erməni əsli azərbaycanlılar ad altında gətirilməsi, köçkünlərin qaytarılması prosesi kimi qəbul ola bilməz tərəfimizdə. Həm də oradan köçmüş türk soyu azərbaycanlıların qayıtması təmin olmalıdır. Təkcə Xan kəndindən 12.500-ə qədər bizim köçkünümüz var, geri qaytarılmalıdır və s. Və məsulmaşma da geri getməlidir. Mən ona görə sizin narahatlığınızı və sualınızı daha çox texniki tərəfə bağlamaq istəyirəm ki, bu bir zəncirvari prosesdir, bəzi məsələlər həll olmamış. Tutaq ki, Xankəndi ətrafından Bakıya doğru məskunlaşma nəzərdə tutularsa, yenə minasızlaşdırmaq, yenə orada infrastrukturun qurulması, qaz, işıq və s. məsələlərin həll olunması prosesi getməlidir. Əhalinin yaşaması mümkün olan yerlərdə də müəyyən inzibati işlər görülməlidir. Ora iş yerləri ilə bağlı olaraq məktəblər, xəstəxanalarının bağlı, insanların yerləşməsi ilə bağlı olaraq işlər, onların qorunması falan. Bunlar prosesdir. Bu uzun çəkər, amma əsas olan odur ki, biz məhz o istiqamətdə gedirik. Yubanma ola bilər, burada məsələni zamana bağlamaq çox çətindir. Yəni, istənilən hakimiyyətdə kim olursa olsun, bu məsələlərə daha sürətli bir şey təşkil edə bilməz. Biz minadan təmizlənmiş sahələrdə nə qədər dinc halımız miniyə düşdü. Birazı sədinkarlıq elədi, birazı təsadüfdən düşdü. Hərbçilər biz iş başındadırlar, düşürlər. Əslində bu savaş gedir, əslində protokolun qaydaları pozulub. Məsələn, Rusiya sülh məramları minalanmış sahələrin xəritələrini ermənilərin alıb bizə verməlidir. Çünki onlar ki, bu arada vasitəçidir. Biz savaşı dayandırdıqsa, fərqi nədir ki, bunu bizim mərmə atırlar, güllə atırlar, yoxsa mina bastırırlar, kimsə bizdən həlak olur. Ona görə bu da savaşın davam eləməsi kimi tərəfimizdən qəbul olunmalıdır. Və hesab edirəm ki, bu məsələdə də, yəni bizim məmnun eləməyən məsələlərdən birisi kimi də bunu adlandırmaq olar. Amma prinsipcə, bu məsələnin prezidentin son mətbuat konfransında da aydınlıq gətirildi. Bizim əhalimiz birmənalı şəkildə öz ərazilərimizdə Xocalı, Xankəndi, Xocavənd də daxil olmaqla yaşayacaqlar, o Azərbaycan qanunları işləyəcəkdir. Orada dil məsələsindən bağlı kimi fikir bildirildi ki, yalnız Azərbaycan dövləti orada, bura Azərbaycan ərazisidir. Yəni burada artıq başqa iddialara son veriləcək. Biz bəzən xatırlayırsınızsa bir fikir bildirdik. Şimdi mən yanan ocağa odun atmaq istəmirəm. Ermənistanda baş verən proseslərə. Bəli, Ermənistanda daxildə gedən proseslərlə bağlı çox şey deyilmir. Ki orada daha çox qarşılıqlıq və bu protokolun pozulmasını önləmək üçün bəzi məsələlər var. Amma kommunikasiya xətlərlə bağlı, kommunikasiya təkcə Laçın və Mehri dəhlizindən söhbət getmir. Həm də Xankəndi üzərindən müəyyən yerlərə getmək, ora yolların çəkilməsi bağlı, əhalimizin ora yaxınlaşması, orada məskunlaşması bağlı. Məni Mən hesab edirəm və bu işin içində olan hər kəsi bu baxışlar sistemi, bu yanaşma qane eləyir. Sürət məsələsi başqa şeydir, o texniki tərəfdir. Fəriz bəy, həmçinin erməni kütlə informasiya vasitəsində yazılır ki, Ermənistanda hərbçilər toplanılır, ordu yığılır, növbəti müharibə üçün nə dərəcə realdır? Bu iddialar var, revanşist iddialar var, amma reallıq bundan ibarətdir ki, oradan havada müdafiə sistemləri Ermənistan ordusuna məsul olan havada müdafiə sistemləri çıxarıldı. Ermənistan tərəfindən ora əsgər göndərilir. Həm də Ermənistan analar da etiraz eləmişdilər. Bu məsələdə Azərbaycan tərəfinin tövrünün də xeyri təsir oldu. Ki, o 64 nəfər, 62 nəfər ki, tutulmuş terrorist, ondan əvvəl də 150-ə qədər tutulmuşdu. Onu verməməklə Ermənistan tərəfə bir çox ciddi mesaj oldu. Bura gələn adamlar hərbi əsir kimi dəyişdirilməyəcəkdi. Və erməni analar etiraz etməyə başladılar ki, biz uşaqlarımızı üretməyə qoymuruq. Artıq fərarilik başlayıb bilirsiniz. Savaş dönəmində 10 minə qədər fərarisi olan Ermənistan, indi də artıq hərbi hissələrdən fərarilik başlayıbdır. Yəni, ora əsgər gəlmir. Amma Ermənistan öz içərisində ordunu bərpa eləmək və yaxud da Azərbaycan ərazisində qalan erməni tökülüntü separatçılardan, xüsusən Balasanyanın rəhbərliyi ilə bir kontingent formalaşdırmaq kimi şüarlar utopik məsələlərdir. Tutaq ki, burada 5-6 min qulduru başına yıxmaq olan adam nə edə bilər ki, biz Rusiya sülhməramlıları etnoslar arasında münasibətləri tənzimləsin deyə onlara imkan vermişik. Amma günün birində bunlar əgər oradakı terroristləri də Balasaydan da daxil olmaqla, onun yandaşları da, quldurlar da daxil olmaqla təmizləmədilərsə, Azərbaycan xüsusi xidmət orqanları, xüsusi təyinatlıları bir gün ərzində 60 nəfər
60'dan çox teröristi götürdülər. Yenə də götürərlər. Yəni bu bizim əlimizdə olan və bizim funksiyamıza daxil olan məsələdir. Amma niyə onlar eləməsin ki, bizim gəlsin, içki versin? Üstünə öhdəlik götürübdür, zəhmət çəksin eləsin. Bunların işidir. Və bu revanşistlər əslində mən bayaqki toxundum Ermənistanın daxili vəziyyətində. Orada müharibə tərəfdarlarının, müharibə əleyhdarlarının savaşı gedir zehniyyət olaraq da. Daha çox müharibə istəmir Ermənistan tərəfi. Yəni ona görə orada kimsə hətta Köçəryan, Manukyan, Yasarkisyan və yaxud da bir başqa bir yan müharibə tərəfdarı iş başına gəlib ordu toplayıb iddia qoyarsa, bu tamam qeyri-yalnızadır. Heç öz cəmiyyəti tərəfini birimiz dəstək almayacaq. İkinci, Rusiya tərəfi yenə də dünən Mafiyonka bildirdi ki, əgər Ermənistan tərəf protokola əməl eləməzsə, çox ciddi şəkildə faciə baş verə bilər Ermənistan üçün. Bunu əvvəl Putin də oxşar formada ifadə eləmişdi. Azərbaycan tərəfindən də Azərbaycan prezidenti ifadə edibdir ki, əgər protokola əməl olunmazsa, yenə revanş istəyirlərsa, bu dəfə daha ağır erməni tərəf zərbə alacaqdır. Biz buna hazırıq. Amma ortaya qoyulan iddiyanla material uyğun gəlmir. Reallıqları uyğun gəlmir. Çünki onların əndə o imkan yoxdur. Erməsindən olsun, faktik olaraq yoxdur. Və uzun müddət lazımdır ki, bu ordu, bəlkə 10 il bərpa olunsun. İqtisadiyyatı sıfırın altındadır. Əlində heç bir şey yoxdur. Onlar hətta əzab təhlükəsizliklərin, təhlükəsizliyini deməyək də, müəyyən qədər təminatın Azərbaycan çıxılmamış ərazilərə hesabını edirlər. Və dəmir yol kimi strateji bir deyil Rusiyanın əmlakçıdır və yaxud da bütün müəssisələri xarici ölkələrə satılıbdır. Özünün heç nə yoxdur. Sosial vəziyyətləri pis, Zvatnostda xarici getmək üçün ermənilər növbədə dayanıbdılar. Məndə olan məlumata görə dekabr 2-sindən sonra 34 günə qədər elə erməni əsirli Azərbaycanı Qarabağdan çıxıb getirdi. Bunlar Rusiya gizlədi, çünki Rusiya sülh məramları adam yoxsa sülh məram nəyə lazımdır ifadəsindən orada daha başqa iddialarla qalır orada. Bir, biz etiraf eləməliyik, yəni o bir siyasi zondaj gedir Rusiya tərəfindən də. Biz fərqli davranmaqsa, onlar da fərqli iddialar istəklərinin çıxış edə bilirlər. Amma məncə şərtdə sürətlə bizim xeyrimizə dəyişdiklərini artıq onlar da tədricən bu iddiadan çəkir. Ona görə ermənilərin ordu toplamaq istəyi ya göstəri üçün, ya xarici dövlətlərdən dəstək üçün, ya kiməsə uşaqlıq eləmək üçün mən də varam deyə və yaxud da gerçəkdən revanşist bir hal kimi ortaya qoysa da imkanlarına o çağırışlara uyğun gəlmir.